Bir dəfə verilişdə bir də qaça-qaç düşdüm. İndi hay-haray qopdu, müsibət idi. Deyil, müsibət, müsibət. İndi tamaşaçı... İndi mən verilişini apartım. Çox daha söz daha, indiki söz deyil. Demək, hay-haray düşdüm, qaça-qaç düşdüm, mən də qoşuldum. Tamaşaçıları qaçdım. Tamaşaçıları qoşuldum, qaçdım. Demək, iki müxəlli qırır bir-birini. Bir de gördüm şeylerde bu axıran uşaqlardır, qoruyucularda. Mühafizəli uşaqlar qaçaqca gəlib ki, başa düşmür, bu boyda deyil, oydu çıxar, şey eləmişsiniz, siz bana qaçırsın. Təzdən mənim tutma sürü-sürü. Gəl cavab ver. O vaxtda qorxurdum. Valla ben bilmədim. Sözün düzü o afət elədi onu. Afət, məndə günah olmadı. Afətə tapışırdım ki, afət, bu adamın yaralı yeridir ha. Bak, en yaralı yeri, o sağlı ona vermə. İndi təsadüf nəticəsində ikisi də düşüb verilişə də. İndi bunun xəbəri yoxdur ki, bu olacaq, bu danışmalı, qanlı düşmədilər. Dedim, afət, eləmə. Bak, o sağlı vermə ha, çünki qan düşəcək. İnanırsan, mənə inat götürdü, şeylədi, müğəlliyə şeylədi də, odu qaladı. Odu qaladı, hay haray düşdü, bunlar dedilər ki, öldürər, yiyə bu dəqiqə birbirimizi. Efir canlı idi. Yox, canlı deyildi onda, canlı deyildi. İndi dayanmışım, oturmuşum, o 20 dəqiqə, 40 dəqiqə, oh, belə müsibət oldu, hamı qaçdı. Tamaşaçılar qaçdı, mən də qoşulmuşam, bunları qaçdı.